Yevlaxda 50 çarpaylıq yeni vərəm əleyhinə xəstəxana inşa edilir. Müasir rentgen aparatı, spiroqrafiya və fizioterapiya kabinetləri ilə təmin olunan xəstəxananın yaxın vaxtlarda istifadəyə veriləcəyi gözlənilir. Səhiyyə Nazirliyi tərəfindən Yevlaxda tikilən yeni vərəm əleyhinə xəstəxanadan sosial və tibbi qayğıya ehtiyac olan vərəmli xəstələr yararlana biləcəklər. Ümumilikdə 50 çarpayısı olan 1 və 2 nəfərlik palataların hər biri sanitar qovşaqları ilə təmin edilib. Xəstəxanada mərkəzləşdirilmiş istilik, fasiləsiz su, işıq sistemi, yeməkxana var. Xəstələr üçün binanın həyətində park bağ salınıb. Ən müasir avadanlıqlarla təsis olunması ilə bərabər yeni xəstəxana binası xəstələrin müalicə olunaraq ictimai Deməli, faydalı əməklə məşğul olmalarında, sağlam həyat tərzində yaşamalarında mühüm rol oynayacaqdır. Hal-hazırda bizim ilkin olaraq il ərzində 77 xəstə qeydiyyata götürmüşük və xəstələrin də dərman təchizatı Səhiyyə Nazirliyi tərəfindən həyata keçirilir və bu təchizat da fasiləsiz həyata keçirilir. Xatırladaq ki, Yevlaxda 1962-ci ildən Vərəm Əleyhinə xəstəxana fəaliyyət göstərib. Lakin həmin binanın köhnə və yararsız olması yeni xəstəxananın tikintisi zərurətini yaradıb. Elçin Baxşalzadə, Samir Mirzəyev, Aygün Səyyəfqızı, Yevlax.